Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. 20-ci sahədə, hündür bir yerdə, gözəl bir ərazidə, panoraması olan ərazidə, 3 sotun içində şəxsi inşa olunmuş bir 2 mərtəbəli, demək, hörmətli izləyicilər, 6 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdıran bu evi ev sahibi özünə şəxsi inşa elətdirib. Yəni, bütün məlumatları sizin nəzərinizə çatdıracam. Sona qədər diqqətlə qulaq asın ki, ev haqqında məlumatlarımı verim. Sonda qiyməti sizin nəzərinizə çatdırım. Gördüyünüz kimi, bax, bu evin həyətyanı sahəsidir. Giriş qapısıdır. Həyətinə maşın düzdür. Girməsə də, amma həyəti genib onun həyəti var. Gördüyünüz kimi də, bax, burada bir yanında böyründə də bir gözəl üzaqlı ailə evlər var. Yəni, ev həqiqətən ərazisi yaxşıdır, hündür yerdir. Panoramanı bir dənə buradan belə çəkib, düz birbaşa panorama dənizə baxır. Gözəl havası var. Demək, 20-ci sahənin ən hündür yeridir. Marşrutlara da yaxındır. Gördüyünüz kimi də, bax, belə jurnalistlərə verilən binalardan paşdı üz-üzə düşür. Gördüyünüz kimi də yer həqiqətən çox gözəl yerdə yerləşir, hündür yerdə yerləşir. Evin də yəni, keyfiyyəti itişində problem yoxdur. İndi sizə bütün detallarını sizin nəzərinizə çatdıracam. Evin yan tərəflərindən keçmək mümkündür. Gördüyünüz kimi də evin sağ tərəfləri belə, bax, bu tərəfi də belə açıqdır. Geniş yeri var. Ev havalanmaya tam uyğundur. Ev sadəcə təmirsizdir. Evi alan adam özü təmirləməlidir. Yəni, burada ayrıca təmir olunur. Evin də bu tərəfi də öz həyətinə baxır. Bütün, yəni, nə varsa öz həyətindədir. Yəni, bir dənə heç bir şey maneəsilik yoxdur. Bu da yayda bunlar üçün köhnə bir ev olub. Bax, burada belə yay mətbəxi kimi istifadə edirlər. Burada belə bir dişlisi var ayrıca. Keçən də evin için proyektlərlə tanış olaq. Demək, girən kimi geniş plaşatikadır. Gördüyünüz kimi. Buradan pləkanı 2-ci mərtəbə üçün qalxmaq üçün bir nəzərdə tutmuşdur. Düzdür, pləkanı hələ özü qoyub, amma ev sahibi alan adam özü burada dəyişiklik eləməlidir. Gördüyünüz kimi geniş yerdir. 4-ün 4-də burada mətbəx yeridir. İndi bir şey nəzərinizə çatdırım, hörmətli izləyicilər. Bu ev köhnə bir ev olub. Evin üstündə təzədən abradka bütün işlər görülüb, təzədən 2-ci mərtəbə qalıb. Yəni, köklü bir ev olub. Onun üstündə bütün nə varsa bərk evlərdən olub. Onun üstündə birbaşa işlər görülüb. 2-ci mərtəbə qaldırılıb. Demək, burada 4 metrənin 9 metrəyə bir zaldır, geniş zaldır. Mətbəxi nəzərinizə çatdırım. Bir də onun şeyi nəzərinizə çatdırım. Köhnə ev olduğuna görə hələ ki buradan pəncərə açıb. Alan adam buradan öz həyətinə birbaşa, yəni heç maneçi yoxdur, birbaşa oradan pəncərə açıb qoya biləcək. Yəni çansı bir müştəri alası olsa. Kəsirik buradan. Burayı demək olar qonaq otağıdır. 1-ci mərtəbə qonaq otağıdır. 4-ün 6-ya bir geniş yataq otağı var burada. Eyni olduğu kimi də yenə bəyaqları sol tərəfi çəkmişdim. Bir pəncərdə açılıb buradan qoyulmalıdır. Sadəcə, dediyim kimi, görürsünüz, köhnə evdir, üstündə təzədən 2-ci mərtəbəni qaldırırlar. Köşkü bərk evlərdən olub, yəni nə çatı yox, nə bir şey yox. Hər şey qaydasında. Oturmuş evdir, çoxdan anda da tikib. Evdə yəni bir dənə bir şey yoxdur. Keçirik bura, 4-ün 4-də də burada bir yataq otağıdır. Gördüyünüz kimi, hər şeydə yenə olduğu kimi qoşa divardandır. Bütün nə varsa buranın, amma bax, gördüyünüz kimi öz həyətinə baxır. Buranın ayrıca pəncərələri var. Alıb bir dənə təzədən pəncərələri dəyişmək lazımdır. Gördüyünüz kimi də evin hündürlüyü də göz qabağında, yəni 3 metr hardasa hündürlüyü var. Aşağıda 2 otaq, 4-ün 6-ya, 4-ün 4-ə, 4-ün hardasa 9 metrəyə burada zaldır. Bunu nəzərinizə çatdırım ki, yəni bütün məlumatımı verdim. Aşağı ilə tanış olduq. İndi keçən yuxarıdakı işlər, görülən işlərlə tanış olaq. Qalxdıq bura 2-ci mərtəbəyə. Panorama yenə olduğu kimi göz qabağında. Gördüyünüz kimi, hörmətli izləyicilər. Burada yenə geniş plaşatkasıdır. Evin pəncərələri də qoyulub, geniş pəncərələrdən istifadə olunub. Demək, hörmətli izləyicilər, 4,5-ın 10 metrəyə bir zaldır. Bir zal. 3,50-nin 5-ə, 3,50-nin 5-ə 2 də demək 2 otaqdır. İndi nədir? Sizin nəzərinizə çatdırım. Əsas burada bir şey var. Ev sahibi demək, evin üstündən 40-ın 40-a, yəni evin keyfiyyətinə, baba baxın, 40-ın 40-a buradan belə atmaları atıb, evin keyfiyyətinə görə göstərirəm sizə. Yəni deydim axı sizə,
köhnə bir ev olub, onun üstünə qaldığına görə bütün hər şey nəzərə alıb. Baba elə 40-ın 40-a, hər adam bir, yəni belə kəmər atmazdı. Bax, görsən elə bir fundament verib ikinci mərtəbədə. Gördüyünüz kimi, bax burada. 3-ün 50-nin 5-ə, 350-nin 5-ə, 355. Kötə bir də 450-nin 9-a. Ona da biz aldıq. Baxın, görürsünüz, hörmətli izləyicilər. Ev sabahımızı nəzərə alıb. İndi burada hündürlükdə verib ki, birbaşa burada da pollarca düşüb, döşəyib, yəni evi əməli başlı təmirləyə bilərsiniz. Hər şey nəzərə alınıb burada. Kimlərsə evini satmaq istəyirsə 055 389 3808 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymət evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürməyin yaddan çıxmasın, hörmətli izləyicilər. Evin qiyməti 195.000 start qiymətdir, hörmətli izləyicilər. Yəni yeri gözəl, ev tikilib, bugünkü vəziyyətdə torpağı alıb, bu evi bu başa gətirmək çox çətin məsələdir. Yəni yerə də yaxşı yer də yerləşir, hündür yer də yerləşir, yuvarışda da yaxındır, məktəbə də yaxındır, astronomikada, marketlərə, hər yerə yaxın yerdə yerləşir. 195.000 start qiymətdir. Real az olsa indirim olma nə olacaq? Birbaşa sahibi ilə görüşəcəksiniz, son sözdə ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin.